44 günlük vətən müharibəsində ölkəmizdə yaşayan dilindən, dinindən, millətindən aslı olmayaraq hər kəs silahə sarılaraq ayağa qalxdı. Təmir yumruq ətrafında sıx birləşərək döyüş bölgəsində düşmənin başını əzdi və tarixi qələbə qazandı. Bu qələbənin qazanılmasında Şirvan şəhərində yaşayan rus təsirli Alek Mamontovun da payı var. Cəbrayıldan başlayan döyüş yolu Laçında başa çatır. Özü də qalıb ordunun qalıb əskəri kimi Cəbrayılın, Qubadlının və Laçının azad olunmasına görə medallarla təltif olunub. Alekin döyüş yolu elə Cəbrayıldan başlayır düşmənin xeyli sayda canlı qüvvəsini, texnikasını məhv edərək bir sıra yaşayış məntəqələrimizin azad edilməsində qəhrəmancasına iştirak edir. Yorğunluq, yuxusuzluq, aclıq nədir bilmədən. Biz istiqaməti qovadlı istiqamətdə gedirik, əlliyik. Dağların üstüyündən. Çox sayda, yəni hətta nə qədər çox biz piyada getdik. Çox 6-7 gün ərzində çox getdik, hətta ondan da çox piyada. Yəni Cəbrailin paşdı girəcəyindən düz Laçın açıq yeməyə yol aparıb getmiş. Yəni qısa qırınqdıra momentlər olub ki, biz maşına minib, qabağa getmişik, təzədən düşüb piyada irəliləmişik. Silahdaşları ilə birgə Cəbrayıl və Qubadlunu işğaldan azad edən qəhrəmanlarımızın növbəti hədəfi Laçın dəhlizi idi. Noyabrın 4-ü idi. Başlandı tank artı bizim artillerə vurdu oranı. Amma döyüş çətin getdi də. Düz 6 gün həmin yerdə döyüşütdü. Ordğun cəminin sayəsində ola bilməz alındı. Şirvanda doğulan Alekmamentov torpaqlarımızı işğaldan azad etməklə həm də əmisinin qisasını döyüş meydanında alıb. Mənim əmim də Mamontov Alek Nikolaev Qarabağ döyüşündə, yəni 1-ci Qarabağ savaşında şəhid olmuşdu. Tankist olub. Yəni, o da buradan, o da burada böyümüşdü və elə bir necə deyim, böyürdüm da, yəni dedim Onu kimi mən də gedim vuruşum. Yəni mən belə hissəsin arzumu olur. Gedim vuruşum. Yəni biz həm əməmin də qisasını, yəni nəzərin belə almaq üçün, yəni bəlkə də o ruhlandırıb. Nənəsi Yelena xanım indi şəhid oğlunun ətrini Alekdən alır. Oğlunu müharibədə itirən ana nəvəsinin düşmən gülləsinə tuş gəlməməsi üçün dilindən duanı əskik etməyib. O qədər Allah ayalvardı ki, o qədər nəter <laughs> yardım paylıırdım, ki deyirəm ki ayılar, eşid mənim sözlərimi. Bala mı aparırsan? Qoy nə vəl kalsın da salamat. Qoy deyə Allah qoru onu ordan. Cavandılar. Yaşamaq onlar da istəyirlər ki, amma vətən ələndən getsə nə yaşamaqdır? Bu gün Yelena ana kimi hər birimizin qəhrəmanlarımıza şükrü, təşəkkürü sonsuzdur. Onlar suyundan içib, çörəyi ilə böyüdükləri torpaqlarımızı vətən bildilər. İstər 1-ci, istərsə də 2-ci Qarabağ savaşlarında torpaqlarımızın azadlığı uğrunda canlarını fəda etməkdən çəkinmədilər. Aydin İsmayilov təyyarə nəsirli Samir Qubadov İTV xəbər Şirvan